boydana millətə çıxıb bir söz demir. Bir bağı, elə deyir ki, beş dərvizi götürün gedin, beş dərvizi götürün gedin. Dünyanın bura pulu gedirdi. Bir andın bir dəfə, indi ikinci dəfə gəldi, remont elədi. Bəb, niyə qoymurlar, niyə imkan verirlər biz? Buradan bir loxma çörəyi uşağımıza, halal çörəyimizə apara. Niyə qoymurlar, nə səbəbə də? Nə səbəbə deyirlər ki, bura bağlanırlar. Sədərək orada neçə dəfələrlə sədərək yandı, sədərəyi təkrar bərpa elədilər. Bizə dövlət kömək eləmədi ki, biz öz gücümüzə bərpa eləmişik də. Bunu öz gücümüzə, evimizi, şəxsi evimizi sataraq gəlib biz remont eləmişik buranı. Remont eləmişik ki, indi də deyirlər ki, bağlayır. Bağlanacaqdırsa, niyə deyirdiniz ki, remont eləyir? Remont elədiyisi, niyə qoymursunuz, niyə imkan vermirsiniz işləmək? 2 günlümündən sonra bayramda. Gəlin görün, kimin cibində 5 qəpik pul var ki, geçsin Ramazan bayramı eləsin. İmkan vermirlər ki, itirdiklərimizi heç olmayan yığaq, yenidən bərpa eləyək, yenidən quraq, yenidən yaradaq. Bəs biz gələcəyimiz bizim övladlarımızdan asılıdır. Biz övladlarımızı bugün buranı bağlayırlar. Biz gedək harada iş tapaq. Tək mənəm, tək mən deyiləm axı. Burada mənim kimi nə qədər minlərcə insan işləyir. Bəlkə də 4000-dən çoxdur. Bunun fəhləsi var, şoförü var, ustası var, sahibkarı var, satıcısı var. Bu insanlar getsinlər nə ilə məşğul olsunlar? 3-4 günlük hüquq mühafizə orqanları buranı bağlayırlar, istintaq aparır. Biz qalmışıq işsiz. Müəyyən öhdəliklər var, kreditlər var. Firmalarla müqavilələr bağlanıb, bal götürdük ki, işləməyə. Budur tələbimiz, başqa bir tələbimiz yox. Bu bazarın hamısı yanmıyor, baxır. Bazarın 4-5 dənə dükkanı yanıb, bağlayaq oranı, özümüz bağlayaq. Nə bilim, könüllülər, özümüzdə könüllülər, nə bilim, təşkil edək. Nə bilim, canlı qövbə ilə səhv çəkək, nə bilim, hasar çəkək. Nə istəyirlər eləyək, ancaq deyək ki, bu cəmat bu bayram ərəfəsində evində çörə yaparsın.